Brüsseldə Avropa İttifaqına üzv ölkələrin xarici işlər nazirlərinin toplantısı işə başlayıb. Konfransın gündəliyində duran əsas məsələlər isə Qəzza zolağı və Ukraynada davam edən müharibə, habelə Venezuela'dakı mübahisəli seçkilərdir. Diplomatlar görüşdən əvvəl Qəzza zolağındakı vəziyyətdən narahat olduqlarını bildirib, münaqişə tərəflərini atəşkəs və girovların azad edilməsi ilə bağlı tezliklə razılığa gəlməyə çağırıblar. Avropa İttifaqının xarici siyasət və təhlükəsizlik məsələləri üzrə ali nümayəndəsi Josep Borrell isə müharibənin alovlanmasında maraqlı olduğu göstərən bəyanat səsləndirib. O, Ukraynaya qərb silahlarının istifadəsinə qoyulan məhdudiyyətləri aradan qaldırmağa çağırıb. O, Ukrayna silahlı qüvvələrinin Kursk vilayətinə hücumunu alqışlayıb, bunu strateji cəsarət adlandırıb. Josep Borrell Kiyevə daha çox dəstək verməyə çağırıb. Xarici İşlər Nazirləri toplantısının əvvəl Budapeştdə keçirilməsi nəzərdə tutulsa da, Macaristanın baş naziri Viktor Orbanın Rusiya prezidenti Vladimir Putinlə görüşünə etiraz olaraq Brüsseldə təşkil olunub. Toplantıda hansısa rəsmi qərarın qəbul edilməsi gözlənilmir.